Milli Park'a gelen turistler hemşe Çardak marşrutunda yukarı 3. mertebeden ceyranları uzaktan suya gelmeye müşahede edildi. Flamingolar halihazırda Milli Park'tadır. Hello, I'm David from Austria. Kadra aldı zammine. Aslında bir şey burada olmamalı. Korkta bir şey olmaz. Seymur Kerimov, Şirvan Milli Parkı'nın direktörü. Deməli 2023-cü il və kim cari il 2024-cü ildə ekoturizmin inkişafı ilə bağlı müxtəlif infrastruktur tədbirləri həyata keçirilmişdir və Milli Parka gələn turistlər həmişə Çardaq marşrutunda yuxarı 3-cü mərtəbədən ceyranları uzaqdan suya gəlməyi müşahidə edirdi. Və həmin vaxtı bu ideya yarandı ki, isti yay aylarında, quraq aylarında ceyranların və digər heyvanların, vəhşi heyvanların suya gəlişini və suda su içməsini turistlər üçün yaxından müşahidə etmək kimi bir yer düzəldilsin. Və bu baxımdan da biz bu ceyranların müşahidə məntəqəsini düzəltdik. Və demək olar ki, heyvanlar, əsasən də ceyranlar suya gələndə turistlər çox yaxın məsafədən müşahidə edə bilir. Həmçinin kimsə professional olmayan turistlər də foto şəkillər çəkə bilirlər. Şirvan Milli Parkı'nda turistlerin vəhşi təbiətlə tanış olması məqsədilə 11 turizm marşrutu yaradılıb. Amma il boyu ən çox istifadə olunan turizm marşrutu giriş qapısı Qızılqaz gölüdür. Və biz hal-hazırda da bu ceyranların müşahidəsi məntəqəsini də həmin marşrut üzərində düzəlib. Həmçinin quşları müşahidə etmək üçün digər məntəqələrdə əsasən bu 11 kilometri turizm marşrutu üzrədir. Amma digər marşrutlarımız da öz turistlərə maraq dairəsindədir. Məsələn, dəniz sahili marşrutlarımız, Palçıq vulkanı, Bəndovan batmış şəhər, Quş təşrifi batmış şəhər. Yəni 11 marşrutun ən çox istifadə olunanı isə hal-hazırdakı Qızılqaz gölü marşrutudur. Deməli, Şirvan Milli Parkı yarım səhra landşaftına malikdir. Tək ceyranlar deyil, mərkəzində təxminən 3000 hektara yaxın olan Qızılqaz gölü yerləşir. Və il boyu 300 növdən çox quş qeydə alınır. Hal-hazırda da gördüyünüz kimi də müşahidə də etdik. Flamingolar hal-hazırda Milli Parkdadır və digər növlər də müşahidə olunur və bu da bird watching xarici turistlərin və yerli turistlərin gəlməsi üçün çox maraq yaradır.
the white clouds when you go a little bit up. It's still so far. Hello, I'm David from Austria, and today I'm here in Shirvan National Park for mainly bird watching, and it's a really nice area also for gazelles, watching gazelles, and there are some nice breeding bird species here like Black Franklin and flamingos, and yeah, it's really an important bird area as a stopover site and also as a breeding area with an international importance, I think, because of its vast areas. Really cool to have these steppe habitats here, these more or less untouched steppe habitats. Really cool, yeah.